Türk övladını böyükdən anaya belə kişi kimi qadın demək sərt ol, möhkəm ol, kişi sən kişiliyi məktəbi kişi kimi daş kimi niyə axı? İnsan bölgüsü bəyən elə ancaq kişi və qadın üzrə olmalıdır. Bəs vicdanlı, vicdansız və ya tərbiyəli, tərbiyəsiz, qayğıkeş və vəksiz ayrılıq adlı İran kinosunda belə bir diyalog var. Düzünü desəm, mən atamı heç vaxt möhkəm qucaqlamamışam. Soyuq, sərt, ciddi və səssiz. Daşı heç kəs qucaqlamadı ya. Bəs yoxsunlar? Mənə görə hər ailə bir adadır. Öz həyat dənizin nəhatəsində. Ada üçün ad olar. Saçına dən düşmüş, yaşı dünyacan bir doğma. İsti bir gülümsəmə və söhbət. İnsani duyğuları özündə cəmləyən bir fərd. Sən ağlaya da bilərsən, sən kövrələ də bilərsən. Sən insansan. Saçıma tumarı, sözümə gücü, möhkəm qucaqlarda baş ver. Sənə geyinib sağ qalan bilə. Yaxşı ki varsan ata. Ad günün mübarək.